Ermənistanda bir grup gənc Hraparak metro stansiyasında hükümetin istifası tələbiylə etiraz aksiyası keçirib. Onlar vagonların kapılarını tutup saxlamaqla qatarların hərəkətini məhdudlaşdırmağa çalışıb. Etirazçılar hükümetin istifası tələbiylə bizə qoşulun Paşinyanı devirək kimi fikirlər səsləndiriblər. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan hükümet hadisə yerinə xüsusi təyinatlı çevik qüvvələri göndərib etirazçılara qarşı güc tətbiq edilib saxlanılanlar var. Azad agrakan şarjman antamneri nekatmam. Yev. Arans nevi kayan alu. Arans nevi kayan alu.